Telesəhər davam edir, əziz tamaşaçılar və hazırda biz çox maraqlı bir mövzuya toxunacağıq. Hal-hazırda bizi izləyən tamaşaçılarımız bəlkə də səhər yeməyini edirlər. Amma səhər yeməyində nələr olmalıdır? Biz qonaq dəvət etmişik, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu. Mən sizə öz tövsiyələrini verəcək ki, səhər yeməyində nələr olmalıdır rasionda? Bu haqda məlumatı qonağımız təqdim edəcək. Bəli, Aktinin mütəxəssisi Günarə xanım Quluzadə bizimlə bərabərdir. Xoş gəlmişsiniz, Günarə xanım, sabahınız xeyir. Özünüz səhər tezdən nə yemisiniz? Adətən yumurta və yaxud da yulafdan istifadə edirəm. Doğrudan? Bəli. Niyə? Yəni, o xeyirlidir, yoxsa necə? Bəli, həm hər səhər qidamızda protein, yağ və karbohidrat balanslı şəkildə qəbul edilməlidir. Bunun hər hansı birinin əksikliyi orqanizmdə hormonlarda müəyyən dəyişikliyə səbəb olur. Birinci ondan başlayaq ki, səhər tezlənən... Hər səhər olmalıdır yağ. Əslində, yəni yağ, faydalı yağ, belə deyək. Faydalı yağı, bəli. Faydalı yağ, karbohidrat. Kərə yağı olmalıdır. Kərə yağı bu biraz individualdır. Çünki orqanizmdə toplanması deyə bir də insanın aktivliyindən asılıdır. Hansı fiziki aktivlik. Bəs hər dizdən biz belə öyrəşmişik də. Pendir çörək, yağ, yaxşı şirin çay. Bal qaymaq. Bal qaymaq. İndi ola bilsin ki, digər, nə bilim, yumurta, bunun gözündə kimsə nə isə də qızardır, hələ bir səhər tezdən yiyir. Bir də gecədən qalmış yeməklər, onları da kimsə yeməlidir axı. Yəni, belə bir şeylər də olur. Əslində, səhər yeməyinin konkret olaraq yumurta, bal və yaxud da pendirdən ibarət olması yanlışdır. Bu, keçmiş zamandan gələn alışılmış ənənəvi qidadır. O da yanlış yanaşmadır. Çünki rafin edilmiş şəkərin orqanizmə heç bir xeyri yoxdur. Amma fikirlər bununla bağlı fikirlər müxtəlifdir, üzr istəyirəm. Mütəxəssislərin bəli fikirləri ziddiyyətdir. Bəziləri deyirlər ki, şirin çayısında çox yaxşıdır zihnə filan oyanmağa, amma bəziləri də sindirin qaməsini söylüyür. Sən demə, şəkərlə bağlı hansı şirin çayın içməyi lazımdır. Bununla bağlı o vaxt sosioloqlar, sovet sosioloqları belə bir şey fikirləşiblər ki, bu cür təbliğat etsinlər insanlara ki, şirin çay qəbul etsinlər və bu şirin çay insanı tox saxlayır. Həminki dövrdə, həminki illərdə əhalinin qida tələbatını ödəmək çətin idi və səhər saatlarında da faydalı və bol qida ilə təmin etmək bir az ağır olduğu üçün sosioloqlar belə bir informasiya yaymağa başladılar ki, şirin çay daha faydalıdır, onun beynə, orqanizmə faydası çoxdur və bu, buna bənzər müxtəlif səbəblər gətirir. Ona görə hər gün səhər tezdən şirin çay içirdi ki, faydalansın və sən demə, bunun bir məqsədi var ki, aclıq məsələsi yaranmasın. Və bunlar, bax, bu oxuduğum bir məlumatdır. Bu, belə deyək, qarşıma çıxmış bir məlumat. Bilməm, nə qədər doğrudur, sadəcə belə bir fikir də irəli sürürlər. Şirin çayın qəbul edilməsi, yəni tədricən insulin səviyyəsinin, belə deyək, artmasına, həm də həmən yenməsinə təsir göstərir. Çünki müəyyən müddət tox hiss edirsən, bütün gecə boyu orqanizmdə enerji, bütün qidalar, belə deyək, depolar sərf edilir və orqanizm hazır olur ki, yenidən enerji qəbul etsin, qida qəbul etsin. Və bu da külli miqdarda şəkər verdikdə toxluq hissi yaranır və uzun müddət, sanki sənə elə gəlir ki, uzun müddət qida qəbul etməyə bilərsən, ancaq müəyyən bir müddətdən sonra acıq hissi yaranır və daha çox qida qəbul edirsən. Şirin çayın qəbulu və səhər qidanın düzgün, yəni sağlam şəkildə qəbul edilməməsi hormonal balansı pozur və davamlı tez-tez yemək. Onda şirin çay içənlər içməyin, dayanın, belə bir şey edirəm. Yəni, şəkəri daha sağlam şəkildə qəbul edir. Bunu meyvələrlə əvəz eləyə bilərik ki, hansı ki bu... Səhər tezdən meyvə. Səhər tezdən meyvə. Ancaq bunu kütləvi miqdarda deyil, müəyyən bir ölçüdə, məsələn, portağal... Səhər yarım banan. Bəli, istifadə edə bilərsiniz. Bunu yulafla bərabər istifadə edə bilərsiniz ki, hansı ki, yulafı sadə şəkildə istifadə etdikdə yeyilmir, çox insan da bəyənmir. Bəli, meyvəli daha yaxın olur. Mən banan istifadə edirəm. Dənli paxvalı bilər. O, individualdır hər insanın özünün zövqünə görə. Yoğurtlar necə mənə maraqlı günə? Yoğurt da qəbulu, yəni yol veriləndir, tövsiyə edilir hər səhər. Səhər saatlarında qəbul olur. Ağartı məhsulları, süd və süd məhsulları. Bəli, bəli, ağartı məhsulları. Yalnız fikir vermək lazım ki, əgər ki, allergik reaksiyalar yoxdursa, ağartı məhsulları istifadə edilir. Allergik reaksiyalarsa, bunu bitki mənşəli südlərlə əvəz etmək olar. Soya, lakin onu da insan özü individual orqanizmə görə araşdırmalıdır. Bəzi insanlar soya südünə qarşı Səhərlər bildiyimiz kimi çox külli miqdarda şəkər qəbul etmək olmaz. Bunun, məsələn... Axşamdan qalan yeməyi yemək olar? Əslində yemək olar, çünki bunu belə deyək... Olar. Əgər ümumi qida sağlam şəkildədirsə, hər belə deyək, səhər yeməyi, günorta və axşam yeməyi
sağlam qidalımı formasında. Yəni yağlı yemək səhər qəbul etmək olar. Çünki mən səhər aşırı yağlı deyil. Mənim bir rəfiqəm var idi, məktəb illərindən danışan. Onda gastrit var idi. O səhər saatlarında su şorba qəbul edirdi. Bəli, çünki səhər tezdən oyandıqda orqanizm aktiv olur və şirə ifraz eləyir. Bunun üçün su ağırlıq olmur ki, mədəyə səhər-səhər ac qarnı. Yox, əslində bu, yəni belə deyək, bizim ümumi qidamızda qeyri-adi bir rasion deyil. Normal gün orta və axşam yeməyə necə qidalanıqsa, səhər yeməyi də həmin rasiona aiddir. Sadəcə səhər yeməyi bizim orqanizm daha çox hazırdır ki, daha çox qida qəbul edir. Çünki enerji sərf edirik gündə. Mənə maraqlı oldu, siz deyiniz ki, ənənəvi bizim fikrimiz, düşüncəmiz var səhər yeməyi ilə bağlı ki, bu mütləq peynir, yağ, yumurta olmalıdır. Amma bu köhnə dediniz fikirdir. Amma indi müasir belə deyək dövrdə səhər yeməyində mütləq nələr olmalıdır? Siz onlar da arzu olunandır. Yəni yumurta, peynir və yaxud da yoğurt bunlar qəbul edilməlidir. Bəli, bunlarla da bərabər meyvə və tərəvəzlər də qəbul etmək lazımdır ki, balanslı şəkildə olsun və hər hansı bir hormonal problem yaratmasın. Çünki, məsələn, diabet xəstəliyinə yönümlü insanlar hətta özləri də bilmir ki, diabet xəstəliyinə bunları meyillidirlər. Onlar, belə deyək ki, səhər yemək yemədikdə, tamamilə yemədikdə və yaxud az yedikdə bunlarda şəkər səviyyəsi də düşür və onlarda daha çox stresə meyillilik, əllədə titrəmə. Səhər yemək insanlarda bu problem yaradır, mən belə başa düşdüm. Və sizə dərin təşəkkürümüzü bildirik. Əslində, kifayət qədər aydınlaşdıracağımız bir mövzudur ki, səhər saatlarında biz nəyi yeməliyik, nəyi yeməməliyik. Çünki bizim anlayışımız oydu ki, səhər tortlar olsun, şirin krojnolar olsun, yaxşı bir çay olsun, şirin çay olsun. Sən demə, bunlar o qədər də faydalı bir şey deyilmiş, əziz dostlarımız. Səhər məsələn, amma mən bildim ki, banan, yoğurt qəbul edəm, deməli bu normaldır. Sən hər şeyin normal. Çünki mən qaydada idim. Çünki lifli qidalar qəbul edir, bağırsaqlar daha çox işləyir, orqanizm enerji daha çox alır və bu zamanda bədən kütlə indeksi daha sağlam şəkildə qorunur. Mən bildiyim odur ki, hətta səhər tezdən saat 4-də oyanıb biz işə gəlmək üçün hazırlanırıqsa belə, səhər tezdən yaxşı yemək lazımdır dostlar. İndi yiyənlər nuş olsun deyirik, bilməm, biz dostlarımız səhər tezdən nə yiyiblər, necə yiyiblər, necə gəliblər. Düzgün qida rasionunu tərtib eləyiblər yoxsa yox. Soruşaq özlərindən.